benim fanatım olan Londonda yaşayan Nermin için okuyun bu mahnıyı. I love you baby. I love you baby. Ayda dostlar kluba gelmişim. Bir oğlan beni tanımıram, zorla içirdir. Ayda görürsen mi ya? Eşi sen Allah bəsdir görürme, kim olmuşsan, dalba yok bilet. Ayda dostlar, mən hamama gelmişim. Burada mənə moyka eləyirlər. Elə geçerdi. Niye bu belə gözeldi? Ayda. Aaa. dostlar, mən gəzməyə gəlmişəm. Burada bir oğlan mənə deyir ki, sənə basaram. Mən də dedim ki, necə yəni, nəyə basarsan? Sağım, solum, önüm, arkam, hər tərəf axmaq qaynayır. Hər tərəf dalbayov qaynayır, dalbayov bilət. Ne kadar komik ya. Ayda dostlar, ben meşeye gelmişim. Burada bir uşağız ki atıblar yere. Görəsən niye? Ayda. Ayda dostlar, ben itimi çıxarmıştım gəzdirməyə. Bir oğlan da itinle idi. Dedi ki, çıx, gəl bizə, itlər cüddəsinlər. Görəsən niyə? Yəni niyə? Ayda dostlar, mən AVM-yə gəlmişəm. Giyim kabinində oğlan mənə deyir ki, sən bura tək girə bilməzsən, kabinə mən də girməliyəm. Görəsən niyə bunlar belə eləyirlər axı? Dostlar, biz yeməyə gəldik. Bizdən hesab almırlar, içəri çağırırlar zorla. Görəsən niyə biz içəri çağırırlar zorla? Ayda dostlar, mən qızgilə gəlmişəm. Orada kolluqdan biri mənə piş eləyir. Görəsən niyə? Ayda dostlar, biz Mika ilə taksiye mindik. Mika ama bir şey... Taksi çarpılmış ha. Çarpılmış, görəsən bu niye belə oldu? Ay, içme şeytan girmiş. Ay. Alo. Ha, 50 manat. Ha can, mən indi görüm papağanın kartında varsa şeyləyərəm, mən sənə çantışaram, göndərəm. Baxım, həl, yaxşı. Əşi, sən Allah, bəsdir görümə. Dalba yoxdurlar, nədirlər? Harda nə 50 manatı? Harda nə 50 manatı? Poxa keçmişi, belə şey olar. Aa.